Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV-nin efirində saat 23-ə olan xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədidir. Vaxt itirmədən başlayaq anonslarla. Ermənistan Azərbaycana qarşı yeni silahları sınaqdan keçirir. Kəlbəcər istiqamətindəki təxribatla bağlı gizli məqamlar üzə çıxdı. Rusiya-Ukrayna müharibəsinin başlanmasında günahkar kimdir? Amerikalı milyarder Bideni nədə ittiham etdi? Polisdən qaçmaq üçün az yaşlını Girov götürdü. Daxili İşlər Nazirliyi hadisə ilə bağlı detalları açıqladı. İndi isə daha ətraflı. Bir tərəfdən sülh imzalamağa hazır olduğunu bəyan edən Ermənistan, digər tərəfdən yeni silahlar əldə edir. Bu işdə isə ona Fransa, Amerika Birləşmiş Ştatları kimi dövlətlər yaxından yardım göstərir. Hətta ötən gün Kəlbəcər istiqamətində mövqələrimiz atəşə tutuldu. Qarşı tərəfin bu təxribatından bağlı gizli məqamlar üzə çıxıb. Ermənistan, Amerika Birləşmiş Ştatları, Fransa və Avropa İttifaqının göstərişi ilə Azərbaycana qarşı yeni silahları sınaqdan keçirib. Erməni revanşistlərinin bu dəfə Kəlbəcər istiqamətində növbəti təxribatı çox geniş miqyaslı və dramatik nəticələr verə bilər. Əvvəla sərhəddə kifayət qədər uzun müddət sakitlik hökm sürürdü. Bakı və İrəvan ən çətin hissələrdən birində, Qazaxda sərhədlərin delimitasiyası və demarkasiyası məsələsində irəliləməyə nail olublar. Bütün bunların fonunda açılan atəş artıq çox uzaq hədəfləri olan təxribatdır. Üstəlik, Ermənistan son bir ildə ilk dəfə ağır silahlardan istifadə edib. Ancaq ən vacib və ən təhlükəli şey başqadır. Minvalazın mötəbər mənbələrdən əldə etdiyi məlumata görə, Azərbaycan mövqələrinin atəşə tutulması, Amerika Birləşmiş Ştatları, Fransa və Avropa İttifaqını təmsil edən hərbi müşavirlərin iştirakı, daha doğrusu təəssübkeşliyi ilə həyata keçirilib. Belə ki, onlar bu yaxınlarda Ermənistana verilmiş öldürücü silahları döyüş şəraitində sınaqdan keçirmək qərarına gəliblər. Təxribatçılar həmçinin Azərbaycan ordusunun atəşə necə reaksiya verəcəyini öyrənmək üçün xarici kəşfiyyatdan istifadə etməyə ümid edirdilər. Bundan başqa, Amerika Birləşmiş Ştatları və Fransa hərbçilərinin, eləcə də Avropa İttifaqı missiyasına daxil olan kəşfiyyatçıların Ermənistan silahlı qüvvələrinə təqdim etdikləri snayper tüfənglərinin Azərbaycan hərbçilərinə qarşı real döyüş şəraitində tətbiq edilməsi barədə məlumatlar var. Faydalı atəş mövqeyinin seçilməsi, atəşdən sonra geri çəkilmək, saxta atəş nöqtələri quraşdırmaq, atəşdən dərhal sonra rabitə və digər vasitələrdən istifadə edərək kəşfiyyat aparmaq və bir çox digər tapşırıqlar Qərb və NATO ölkələrinin hərbi standartlarının tələblərinə uyğun olaraq həyata keçirilirdi. Artıq 3-cü ildir ki, Rusiya-Ukrayna müharibəsi davam edir. Savaşın nə zaman sona çatacağı isə hələ də məlum deyil. Bu məqamda Amerikalı milyarder David Sachs bu savaşın başlamasında Prezident Joseph Bideni günahlandırıb. O, Ağ Ev rəhbərinin ünvanına hansı sözlər deyib? İzləyək. Biden NATO-nun genişlənməsi ilə bağlı açıqlamaları ilə Rusiyanı Ukraynaya daxil olmağa təhrik etdi. Bu sözləri Amerikalı iş adamı milyarder David Sachs deyib. Bildirib ki, Ağ Ev rəhbəri hətta sülhün əldə olunması ilə bağlı bütün imkanları rədd edib. Onun sözlərinə görə adı çəkilən ölkədə müharibə artıq 3 ildir ki, davam edir və onun axırı görünmür. Bu müddət ərzində yüzlərlə insan həlak olub, vergi ödəyicilərimizin yüzlərlə milyar dollarları havaya uçub. Prezident Biden bizə bu yeni ömürlük müharibəni verdi. O söz verdi ki, bu savaş Rusiyanı zəiflədəcək və Amerika Birləşmiş Ştatlarını gücləndirəcək. Bəs bugün biz nə görürük? Rusiyanın silahlı qüvvələri günü-gündən güclənir. Bizim hərbi ehtiyatımız isə təhlükəli dərəcədə tükənir. Amerikalı milyarder onda deyib ki, dünya Bidenin ağlasığmaz siyasətinin bəşəriyyətin necə 3-cü dünya müharibəsinə doğru sürüklədiyini dəhşətlə izləyir. Bakı News-a baxırsınız. Milli Məclis aparatının sabiq rəhbəri Səfa Mirzəyev vəfat edib. Bu barədə mərhumun ailəsindən məlumat verilib. O, uzun sürən xəstəlikdən sonra bugün dünyasını dəyişib. Qeyd edək ki, Səfa Mirzəyev 1992-ci ildən Milli Məclis aparatında işləyib. Ali Sovet Katibliyinin Hüquq Təminatı və Nəzarət Şöbəsini müdiri, Katibliyin rəisi, baş katibi, Milli Məclis Katibliyinin rəhbəri olub. 6 fevral 1997-ci ildən Milli Məclis aparatına rəhbər olub. Azərbaycanda dövlət qulluğunda səmərəli fəaliyyətinə görə Şöhrət Ordeni. Azərbaycanda dövlət qulluğunda uzun müddətli səmərəli fəaliyyətinə görə 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. 2 il öncə Milli Məclisin aparat rəhbəri vəzifəsindən azad edilib. O, son yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Davam edirik.
Bakıda keçmiş məhkum polisdən qaçmaq üçün azyaşlını girov götürüb. Hadisə Suraxanada qeydə alınıb. O, uşağın boğazına soyuq silah dayayaraq onu öldürəcəyinlə hədələyib. Daxili İşlər Naziri hadisənin detallarını açıqlayıb. Paytaxtın Suraxanı rayonunda azyaşlını girov götürüb, öldürəcəyi ilə hədəliyən şəxs zərərsizləşdirilib. Axtarışda olan, əvvəllər hərbi və digər cinayət əməllərinə görə məhkum olunmuş, soyadı Əhmədov olan şəxs saxlanılarkən, polis əməkdaşlarının qanuni tələblərinə qəsdən tabi olmayıb, müqavimət göstərib, uşaq girov götürərək boğaz nahiyəsinə soyuq silah dayayaraq, onun həyatına təhlükə yaratmaqla qeyri-adekvat hərəkətlərini davam etdirib. Ona dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, sonuncu buna məhəl qoymadığından ətrafda olan şəxslərin və azyaşlının təhlükəsizliyi nəzərə alınaraq, Əhmədova polis əməkdaşları tərəfindən xidməti silah tətbiq edilərək zərərsizləşdirilib. Faktla bağlı araşdırma aparılır. Bakıda qətl hadisəsi qeydə alınıb. Paytaxtın Ümid qəsəbəsində baş verən hadisə zamanı oğul anasını öldürüb. Cinayətin detalları sıradakı sujetdə. Paytaxtda qətl hadisəsi baş verib. Hadisə Qaradağ rayonunun Ümid qəsəbəsində gördüyünüz bu fərdi yaşayış evində qeydə alınıb. Məlumata görə aralarında yaranan mübahisə zamanı 1991-ci il təvəllüdlü Kamran Şükürzadə anası 1967-ci il təvəllüdlü Aybəniz Şükürovanı bıçaqlayıb, sonuncu ilə aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Səhər saat 6-dan mən işə çıxıb getməliyəm. Saat 5-də uyanmışam, həyat yoldaşımda bir yerdə çörəyimizi yemişim. Mən yola salıb ki, mən işə gedim. O da həyatdə işləməyə keçdi. Mən də səhər saat 6-da çıxıb getmişəm işə, kariyerdə işləyirəm. Kariyerdə işlədiyim yerdə mənə zəng gəldi ki, hadisə törənib, oradan qayıdıb gəlmişəm. Gəlib darıqıza bağladı. Mən içəri qoymurdu ki, mən görüm dərdim nədir. Ondan sonra mən icazə verib, baxmışam ki, orada mənim həyat yoldaşım qətlə getirdi. Gəlinimiz idi, rəhmətli. Yəni, biz evdə olmuşuq, işdə olmuşuq dəqiq söhbətdən. Yəni, iş vaxtı bir evim zəng gəldi ki, biz belə bir hadisə olub. Çıxdım, gəldim, yəni qapılar bağlı, barota bağlı. Polis əməkdaşlarımız buradaydı. Davaları olub, bir-iki dəfə olub, eşidmişəm. Ancaq inanmırdıq, yəni belə bir işə əl ata bilər. Ailəli olub, özü olub? Bəli, ailəli idi, iki uşağı vardı. Bugünkü gündə də boşanıblar. Yağın ki, bu müqayişə deyirlər, nə bilim, bu hadisə bəlkə də elə bir 87-90% elə ona görə bəlkə də olub ki, yəni boşanıb, uşaqlar orada psixi başı zadı çönüb yağın. Kimisə günahkar axtarırmış, bu belə bir hadisə. Qaradağ rayonu Ümid qəsəbəsi ərazisində 1967-ci il təvəllüdlü Aybəniz Şükürovanın öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1991-ci il təvəllüdlü Kamran Şükürzadənin şəxsi münasibətlər zəminində anası Aybəniz Şükürovaya bıçaqla xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Hadisədən sonra könüllü olaraq polisə təslim olan Kamran Şükürzadə prokurorluq tərəfindən şübhəli şəxs qismində tutulub. ...25 yaşlı şəxs 18 yaşlı həyat yoldaşını qətlə yetirib, hadisə Şəmkirdə qeydə alınıb. Əməkdaşlarımız söz gedən ünvanda olub, cinayət hadisəsinin səbəbini araşdırıblar. Görək, hansı məqamlara aydınlıq gətirilib. Şəmkirdə bıçaqlanma baş verib. 2 ildə ailəli olan 25 yaşlı Yusif Məhərrəmov və 18 yaşlı Laləzar Əhmədov arasında yaranan mübahisə qanla bitib. Hadisə onların 3 aydır kirayədə yaşadıqları mənzildə qeydə alınıb.
Hadisə Şəmkir şəhəri 9-cu hərbi şəhərcikdə yerləşən 9 saylı 5 mərtəbəli binanın 10-cu mərtəbəsində bu mənzildə baş verib. Ər ilkin ehtimala görə qısqanclıq zəminində yaranan mübahisə zamanı həyat yoldaşını düz 33 bıçaq zərbəsi yetirib. Qanlı cinayətin izləri binanın blokunda açıq-aşkar görülməkdədir. Əhmədov Ələzər 2006-cı il təvəllüddür. Şöbəmizə saat axşam 10 radələrində daxil olmuşdu. Daxil olduğu zaman xəstəmizdən çox sayılı kəsilmiş, deşilmiş yaralarla daxil olmuşdu. Əsasən yaralar yuxarı ətraf, sağ yuxarı ətraf və sağ aşağı ətraf, boyun, sifət nahiyəsində olan kəsilmiş, deşilmiş yaralar idi. Bir ədəd kəsilmiş, deşilmiş yara isə sol döş boşluğundan nüfuz etmiş, kəsilmiş, deşilmiş yara idi. Xəstə əməliyyat olunub, hal-hazırda vəziyyəti stabil ağırlıqdan qalır. Hadisəni törətməkdə şübhəli bilinən Yusif Məhərrəmov polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa cəlb olunub. Yevlaxda yaşayış evində güclü yanğın baş verib. Vüsal Kərimova məxsus mənzildə qeydə alınan hadisə zamanı bütün əşyalar yanaraq külə dönüb. Hadisə zamanı ata və azyaşlı oğlu da xəsarət alıb. Bütün yardımlara baxmayaraq uşağın həyatını xilas eləmək mümkün olmayıb. Hadisə səbəb nə olub? Bunu zərər çəkənlərin öz dilindən eşitək. Qapını açan momentdə gördüm ki, alıq var burada. Alıq üzmə dəydi. Uşağı bu əlimlə tutdum. Bu əlimlə tutdum. Buradan çıxanda alıq uşağı tutdum. Yevlaxda yaşayış evi yanaraq külə dönüb. Ata və azyaşlı oğlu yanıq xəsarətlər alıb. Hadisə şəhərin Ceyhun Əzimov küçəsində Vüsal Kərimova məxsus mənzildə qeydə alınıb. Oğlumun evidir. Balaca uşaq görüb ki, ev yanır, gedib papasını çağırmağa, oyadıb yuxudan görüb pəncərədən alıb buna dəyir. Ondan sonra o da durub uşağı çıxartmaq istəyib evdən. Belə əli dərizdə, əlindən tutub qolundan, belə dəri sirilib, əlindən çıxıb. Ondan sonra özü də yanmışdı, belə bu şəkildə. 3 yaşı var. Tamamilə nə polu yarıyır, nə şifri yarıyır, nə patologu yarıyır. Divarlar da elə bir dənə quruca divarlar qalıb. Qısa qapanmadan olub, naqildən olub, şu belə karotka eləyib, nə olub ondan. Əmələ gəlib bu işlər. Səhərə yaxın işdən gəldim, yorğun idim. Gəldim elə, yıxıldım, yatdım. Bir də gördüm ki, haradasa saat 9-a işləyirdi. Alov üzümə dəyir pəncərədən. Durdum, baxdım, gördüm ki, ev yanır. Elə uşağı da götürdüm. Çıxan momentdə alov uşağı tutdu, bir də mənim bel hissəmi tutdu. Yoldaşım papam gildə idi. Mən idim, bir də balaca uşaq idi. Elə biz yatmışdıq. 7-8 minli ziyan dəyər. Hələ mebelləri demirəm. Evdə ümumiyyətlə heç nə qalmayıb. Tüm sənədlər, zatlar, hamısı yanıbdır. Qeyd edək ki, ümumi sahəsi 63 kvadrat metr olan kürsülü bir mərtəbəli 3 otaqlı evin yanar konstruksiyaları yanıb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Hadisənin baş vermə səbəbləri araşdırılır. Və sonda, hər kəsin ürəyincə olacaq bir xəbərimiz var. Ölkədə minimum əmək haqqının artırılmasından bağlı təkliflər hazırlanır. Bəs ekspertlər bu artımı nə dərəcədə real hesab edir? Maaşlar nə vaxtdan yüksələcək? Əməkdaşımız Ceyhun Piriyev suallara cavab tapmağa çalışıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 2024-cü ilin noyabrın 1-dək minimum əmək haqqının artırılması ilə bağlı təkliflərin hazırlanması nəzərdə tutulub. Bu, biznes mühiti və beynəlxalq reytinqlər üzrə komissiyanın Əmək Bazarı İşçi Qrupunun 2024-cü il üzrə fəaliyyət planında əks olunub. Nəzərə alsaq ki, minimum əmək haqqı sonuncu dəfə 2023-cü ilin əvvəlində 345 manata çatdırılıbsa, bəs yaxın müddətdə bu məbləğin artırılması nə dərəcədə realdır? Artıq 2024-cü ilin sonuna 2 il müddət olacaqdır və bu 2 il müddət ərzində nəzərə alsaq ki, aclıq qabiliyyətinin və digər makroiqtisadi göstəricilərin dəyişməsini nəzərə alaraq düşünürəm ki, minimum əmək haqqını da minimum 16% artırılması daha realdır. Ona görə ki, 345 manatlıq minimum əmək haqqını məhz 16% artırdıqdan sonra bu 400 manata çata bilər. Buna görə də düşünürəm ki, noyabr ayında məhz bu məsələyə baxılacağı təqdirdə məhz yanvarın 1-dən 2025-ci ilin yanvarın 1-dən minimum əmək haqqının 400 manata çatdırılması daha realdır. İqtisadçı Xalid Kərim isə deyir ki, minimum əmək haqqının artırılması çalışanların xeyli hissəsinin sosial rifahına təsir edəcəyindən bu qərar özəl sektor üçün bir qədər tərəddüdlü olur.
Məsələ ondan ibarətdir ki, artılan addım, qiymət artımı təkcə dövlət büdcəsindən yox, həm də özəl sektorda əmək haqqıların artırılmasını tələb edir. Burada təbii ki, özəl sektorda hal-hazırda minimum əmək haqqıya çalışan şəxslər də var. Özəl sektorun vəziyyətinin o qədər yaxşı olmaması minimum əmək haqqının artırılmasında hökumətin tərəddüdlü və yavaş addımlarını gətirib çıxarır. Həm də burada eyni zamanda əmək haqqı səviyyəsinin artırılması idxalı artıran və inflyasiyanı gücləndirən amildir. Buna görə də minimum əmək haqqının zaman-zaman ehtiyatlı şəkildə ciddi təhlillər nəticəsində atırlar və burada inflyasiyanın da səviyyəsi nəzərə alınır, şirkətlərin rentabilliyi də nəzərə alınır. Çünki minimum əmək haqqının kəskin artırılması onu gətirib çıxara bilər ki, işsizlik yarada bilər və inflyasiya yarada bilər iqtisadiyyatda. Yəni sadəcə artım sonradan inflyasiyanın yemi ola bilər. O ki qaldı minimum əmək haqqının artırımı faizinə. Burada inflyasiyanın həcmi yəqin ki, fikir veriləcək, əsas götürüləcək. Ekspertlər minimum əmək haqqının 15% artırılmasını gözləyir. Qeyd edək ki, minimum əmək haqqının artırılması vahid tarif cədvəlinə uyğun əmək haqqı alanların məvaciblərinin yüksəlməsi deməkdir. Bu sıraya dövlət orqanlarında çalışan, lakin dövlət quruluşu olmayan işçilər də aiddir. Belə hörmətli izləyicilər, saat 23-ə olan buraxılışımızın sonuna gəldik çatdıq. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peki vasitəsilə bizi həm Avropa, həm Daysiyada izləmək mümkündür. Eyni zamanda Kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Setinetdə 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımında isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımında 16-cı, analog yayımında isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baktv TV Plus-da da yayımlanır. Odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda yenidən görüşənə dək. Sağ olun, gecəniz xeyirə qalsın.